Salam dəyərli izləyicilər, kanalıma xoş gəlmisiniz. Bugün sizlərlə iki fərqli içlikdə çox dadlı mütəkkə reseptini paylaşacağım. Əvvəlcə içliyini hazırlayıram. Bunun üçün 200 qram qoz ləfəsini ağızda bilinəcək şəkildə xırdalayıram. Yarısını əlimlə, yarısını isə ləfə çəkənin iri gözündən keçirərək xırdaladım. İstərsəniz blenderdən də keçirə bilərsiniz. Belə formada hazırladığım ləfəni kənara qoyuram. 150 qram kərə yağını qaynamamaq şərti ilə əridirəm. Xəmirini hazırlayıram. Bunun üçün yoğurma qabına 2 ədəd yumurtanın sarısını, 180 qram xama, əritdiyim ilıqlaşmış 150 qram yağ, 1 çay qaşığı şəkər tozu, yarım çay qaşığından biraz daha az duz əlavə edib qarışdırıram. Ərzaqlar həll olunduqdan sonra üzərinə 1 paket vanil, və 1 paket qabartma tozu əlavə edirəm. Üzərinə 3 stəkan əlanmış un əlavə edib qarışdırıram. Ümumilikdə istifadə etdiyim unun miqdarı 4 stəkan yarım oldu. Xamanızın qatılığından, yumurtanızın böyüklüyündən asılı olaraq unun miqdarı dəyişə bilər. Təkrar 1 stəkan və yarım un əlavə edib xəmir yoğururam. Ən sonda əlavə edəcəyiniz yarım stəkan unu az-az əlavə etməyiniz məsləhətdir. Ələ yapışmayan, yağlı, orta yumuşaqlıqda bir xəmir əldə olunur. Xəmir yağlı xəmir olduğu üçün içərisində belə formada düyün kimi görünə bilər, bu sizi heç narahat etməsin. Yaydığınız zaman hamar və səliqəli alınacaq. Xəmiri kündə halına gətirib üzərini örtüb 10 dəqiqə ərzində dinləndirirəm. Ayırıb kənara qoyduğum 2 ədəd yumurtanın ağını mikserlə çalıram. Üzərinə 1 stəkan şəkər tozunu az-az əlavə edərək bizi halına gətirirəm. Yumurtanın miqdarı az olduğuna görə şəkər tozu içərisində tamamilə əriməyə bilər. Şəkər pudrasından istifadə etsəniz də mümkündür. Qabdan aşağı düşməyəndə artıq bizimiz hazırdır. Üzərinə xırdalanmış qozu əlavə edirib, altdan yuxarıya doğru bizeni söndürməmək şərti ilə qarışdırıram. İçliyim hazırdır, kənara qoyuram. Dinlənən xəmiri dəzgaha alıb 6 eyni bərabər hissəyə bölürəm. Böldüyüm hissələri kündələyirəm. Ovcun içi boyda bərabər kündələr alındı. Dəzgahın üzərinə un səpirəm. İlk kündələdiyim xəmirdən başlayaraq yayıram. Yaydığım xəmirin diametri 32 cm oldu. Nazilliyi nə çox nazik, nə də çox qalın olmamalıdır. Təxminən belə ölçüdə yaysanız kifayətdir. Yaydığım xəmiri 8 bərabər hissəyə bölürəm. Xəmir kəsənin dalğalı hissəsindən kəsirəm ki, mütəkkələrimin kənarı dalğalı gözəl görünsün. Kəsdiyim hər hissənin ortasına bir dolu olmayan çay qaşığı qədər içlikdən qoyuram. Kənarlarına çıxmamaq şərti ilə tam orta hissəsinə uzunsov formada yayıram. İçli mütəkkələrin içərisinə az qoyulmalı və yaxşı yayılmalıdır ki, kənarlarından daşmasın. İçliyin az qoyulmağına baxmayaraq mütəkkələr dadlı və şirin olur. Bükən zaman çox üzərinə basmadan yavaş hərəkətlərlə rulet formasında bükmək lazımdır. Bükdüyünüz zaman xəmiri bir qədər özünüzə çəkərək büksəniz, daha çox qatlar əmələ gələcək. İndi isə ikinci içliyin qoyulma qaydasını göstərəcəm. Şəkər tozu ilə qarışdırılmış qoz ləpəsindən bir çay qaşığı götürərək xəmirin kənar uç hissəsinə qoyuram. Yenidən rulet kimi bükürəm. Bu içliyi hazırlamaq üçün 1 stəkan şəkər tozu və 1 stəkan yarım qoz ləpəsi olsa kifayət edər. Əlavə olaraq vaxt uzanmasın deyə içliyi hazırlanmasını göstərmədim. İstəyə görə bu içliyi də digər içlik kimi bütün xəmirin üzərinə yaymaq olar. Amma bezeli içliyi topa halda xəmirin ortasına qoysanız, kənarlarından daşma ehtimalı daha çoxdur. Bu içlikli mütəkkələri daha sıx bükməyə çalışıram.
Yağlı kağıt sərdim, tavanın üzərinə hazırladığım mütəkkələri yığıram. Mütəkkələri büçdüyünüz zaman bitiş nöqtəsini tavaya yığdığınızda altda qalmağı lazımdır. Belə olduqda şişsə belə uç hissəsi yuxarı qalxmayacaq. 220 dərəcədə tez-tez nəzarət edərək 10 dəqiqə ərzində mütəkkələr bişdi. Bişmə vaxtı sobanızın formasına görə dəyişə bilər. Altı qızaranda, üstü ağaranda sobadan götürmək lazımdır. Gördüyünüz kimi, bəzi bizdəni artıq qoyduğu mütəkkələrin kənar hissələrindən çox az bizdələr çıxıb. Sobanızın istiliyi az olsa, bezeli mütəkkələrin içliyi daha çox çölə çıxa bilər. Buna görə sobanın dərəcəsinə diqqət etmək lazımdır. Üzərinə şəkər pudrası səpərək soyduqdan sonra servis edə bilərsiniz. Əmin olun ki, çox dadlı və rahat hazırlanan bir şirniyyat növüdür. Yoxlamağınızı mütləq tövsiyə edirəm. İnşallah hazırlayıb bəyənərsiniz. Nəticəni mənimlə bölüşməyi unutmayın. Videonu bəyəndiyseniz bəyən tuşuna basmağı, kanala dəstək üçün abunə olmağı unutmayın. Fikirləriniz və suallarınızı şərhlər bölməsində qeyd edə bilərsiniz. Videonu paylaşıb kanalımı dostlarınıza məsləhət edə bilərsiniz. Son olaraq bu dadlı şirniyyatın içini sizə göstərmək istəyirəm. İzlədiyiniz üçün hamıya çox təşəkkür edirəm. Gələcək videolarımda görüşmək diləyilə. Sağ olun.